Şərt təzə etmişlər. Yaşayış olub burada, hə. Video çəkirəm. Bu qabaqda. Bəs bu üçün? Görsən nə Varaşın müəllimin evidir. İndi gedirik. Taxtalar. Eləsən bu tutur çək də. Hə, çəkirəm sən. Narahat olma, elə qaz hastası sür. Baxın, taxtalara düşən yoldur buralar. Qozalazları var. Bağ yerində durur uşaq. Yolla gedirik. İşini yoxdur. Bax, döndə kim yer var ya? Hə. Orada bir kərə saxla. Həsən içində öz elə. Bir kərə saxla. Oranda bu tərəf. İmran dedim. Burada bir də saxla yox. Burada nənəm gilə gedən yoldur. Babam gilə. Ağaçlıqdan çəkib çəkmək olmuş. Bura kimdir? İmran dedim. Baba İmran da aydın. Halı dinləyirdi. Bizim yuxarı. Yuxarıdan gələn söz. Yol. Kəsirləri qoyursan. Bu da vəsa